Bugün Ukrayna tərəfindən səsləndirilən fikirlər ki, yəni Rusiya sülh danışıqlarında maraqlı deyil. Qərb mətbuatı da, təhlilçiləri də Rusiyanı, Moskvanı ittiham edən fikirlər səsləndirirlər ki, Moskva danışıqlarda maraqlı deyil. Bu siyasi riyakarlıqdır. Yəni deyirsiz, Rusiya indiki məqamda danışıqlara getmək istəyir mi? Əgər hədəfləri varsa, necə olur ki, həm də danışıqlara getmək istəyir? 2022-ci ilin mart ayında, mart və aprel aylarında Türkiyənin Prezident Erdoğan'ın birbaşa vasitəçiliyi ilə İstanbulda görüşlər keçirildi və həmin vaxt nə Azov dənizi bütünlüklə, nə Mariupol, nə Melitopol, nə Xerson, nə də digər adını sadalamaq istəmədiyim yaşayış məntəqələri, şəhərlər və qəsəbələr Rusiyanın nəzarətində idi. Və həmin vaxtı atəşkəsin təmin olunması və danışıqlar masasında prosesin davam etdirilməsi təklif edildi. Hətta biz bilirik ki, Belarus ərazisində də Lukaşenkanın birbaşa vasitəçiliyi ilə də bu cəhdlər olurdu. Amma artıq bəzi ərazilər Rusiyanın nəzarətində idi o dönəmdə. Hərbi əməliyyatlar başlayandan bir həftə sonra Belarusda danışıqlar başlamışdı. Yəni, çox qısa bir müddət sonra həmin vaxtda Rusiya ordusu indiki qədər irəliləməmişdi. Bugün faktik olaraq 110 min kvadrat kilometr dən artıq ərazi Rusiya ordusunun nəzarətindədir. Ramil bəy, həmin müddətdə Ukrayna razılaşsaydı, nə etirəcəkdi? Çünki onsuz da hazırki dönəmdə Ukraynanı, belə deyək də, bu işğalla barış deməyə vadar edə bilməzdi heç kim. Bilirsiniz, qarşı tərəfdə böyük güc olanda sən maksimum şəkildə vəziyyətdən öz xeyrivə, əhalivin xeyrinə, ümumi iqtisadi vəziyyətinin xeyrinə qərar çıxartmalısın. Axı Zelenskinin bir ümidi var idi, deyirdi ki, qərb daha çox dəstək verəcək. Qərb Gürcüstana dəstək verdi mi? Qərb Qəddafiyə dəstək verdi mi? İran-İraq müharibəsində dəstəklədiyi İraqa dəstək verdi mi? Kimə dəstək verib qərb? Əslində, Ukraynaya müəyyən qədər dəstək verib. Hətta müəyyən qədər Ukraynaya verilən dəstək, amma gecikmiş dəstək olur. Ukraynaya verilən dəstək, bilirsiniz, burada faktlar var. 2014-cü ildə, 2013-cü ildə Yanukovic dövlət çevrilişi vasitəsilə devrildi və yerinə qərb yönümlü qüvvələr Yasinyuk, Turçeniyev və sonra Poroshenko və digərləri hakimiyyətə gətirildi. Və bundan sonra artıq Rusiya və Ukrayna arasında ciddi düşmənçilik toxumları səpildi ki, bunun da əsasında Rusiya ordusunun Kırımı ilhaq etməsi, Rusiyanın Kırımı ilhaq etməsi, Donetsk və Luganskda separatçı sistemin, quruluşun formalaşdırılması idi. Görünən o idi ki, qarşıdan gələn illərdə böyük müharibə başlayacaq və bu böyük müharibə ilə bağlı Ukraynanın qərb yönümlü siyasi dairələri, hərbi strukturları həyəcan təbili çalırdılar. Poroshenkonun zamanında da, sonraki dövrdə də, həmin dövrdə 2014-cü ildən 2022-ci ilə qədər Ukraynanın hava hücumundan müdafiə sistemi yenilənmədi. Ukraynanın raket artilleriya sistemi yenilənmədi. Ukraynanın yerüstü hərbi əməliyyatları həyata keçirə biləcək zirehli texnika parkı yenilənmədi. Silah-sursat təminatı yetərincə təmin olunmadı. Müharibə olduğu təqdirdə cəhbə boyu istiqamətdə döyüş aparacaq ordu birləşmələrinin təhcizat məsələləri, elementar hətta zirehli gödəkçə və təbilqə təminatı ilə bağlı ciddi addımlar atılmadı. Birinci və ikinci müdafiə eşalonu formalaşdırılmadı normal şəkildə. Yəni, bütün bunlar sadalalıqlarım. Ukraynanın müharibəyə hazır olmamasına bir bariz nümunədir. Və bu hazırlığın olmamasının əsas səbəbi də məhz onu, Ukraynanı Rusiya qarşısında qurbanlıq bir qoyuna, quzuya çevirən Qərb idi, Amerikadır, Böyük Britaniyadır, Fransadır, Almaniyadır və bunların bugün atdıqları addımlar əslində arxadan atılan daş topuğa dəyər misalı formasındadır.